Prezident İlham Əliyev Bakı Metropoliteninin Xocasən Yarımstansiyasının və Xocasən Elektrik Deposunun açılışında iştirak edib. Görülən işlər barədə dövlət başçısına məlumat verilib, bildirilib ki, Xocasən stansiyası Bənövşəyi xətt üzərində yerləşən 4-cü stansiyada. Kompleksin ümumi sayısı 4200 kvadrat metr, stansiya platformasının uzunluğu 144 metrdir. Bu stansiyada 2 eskalator quraşdırılıb. Xocasən stansiyası xəttin başlanğıcında yerləşir və qatarların sərnişinlərin tələbatına uyğun intensiv hərəkətinin təmin edilməsinə şərait yaradacaq. Həmçinin 8 noyabr stansiyasının arxasında dönmə kamerası yerləşdiyindən intervalın tənzimlənməsi rahat olacaq. Xocasən elektrik deposu 55 il bundan əvvəl fəaliyyətə başlayan Bakı metropoliteninin ikinci deposudur. İmumən 24,28 hektar ərazini əhatə edən deponun bütün infrastruktur layihələrinin inşası 3 mərhələdə nəzərdə tutulub, hazırda xəttin 4 stansiyasına və tunellərini əhatə edən mövcud infrastruktur üçün mühüm olan sahələr yaradılıb. Daha 2 mərhələ üzrə işlər xəttin yeni stansiyaları və tunelləri inşa olunduqca tələbata uyğun aparılacaq.